Bu yaxınlarda açıq saçıq geyimi ilə onlar tərəfindən qınağa verilən Röyə Ayxan dözmədi. Öz ürək sözlərini onlar vasitəsilə eləməz, onlara dedi. Millionların sevimlisi Röyə Ayxanın bu geyimi gündəmi altüst elədi. Yerli ulduzumuzu gözüm çıxdıya saldılar. əmkarları söz atdı, iş adamları fikir bildirdi. Peşəsindən aslı olmayaraq hər kəs rəyə yaya daş atmağa çalışdı. Pop ulduzun görünməsinə türk mətbuatı gəldi. Məşhur hürriyyət və xəbərlər.com-da "Azəri sənətçisi baskıya məruz qaldı" başlığı ilə yazılar yer aldı. Atlantadaşlara sevilən ulduz ilk dəfə cəf verdi. Hamının fikrinə hörmətim var. Ona görə susdum. Mərhəyəm bunu unutmasınlar. Bu gün mən gödək kiynəcəm. Sabah bir az kəsi yolar. Bütün gün sinəsi ya beli mən incə sənət adamıyam. Sənin mənə sözün məyəqın yoxdur. Mən sənə deyirəm, sən kimi hardan nə alıb satırsan? Düyü olaraq deyirəm, mən soram O deməkdir ki, heç nə eşitmirəm, görmürəm. Bütün dünyada qəbul olunan bu geyim tərzinə bir tək yerli show biznesdə açıq saçıqlıqla qələmə verdilər. Nə oldu mənnə deyib gülürəm, gödək paltar giyindim deyən, ə, hər şey gözəldir, mən pis sayılıram. Hər məndə hər şey gözə gəlir çünki özüm göstərirəm. Bular kisdən eləyir, dəvə məsələsini bilirsiniz də, dəvə. Elə bilər heç kim görmür. Bular ondandırla. Çox ayıb olur amma. Biz Rihannəni Azərbaycanə gətirdiyimiz müddətdə sən mənim kostyumun diriybqasını unutduz. Christian Dior bunu paltar olaraq çıxartdı. O danışanın məsəl üçün insan adamı indi onlar hamısı öyrəşiblər yalandan, hamısı əfərdə namus, qeyrət. Mənə binə Show biznesdə bir dənədir, o da mənəm. Qalan hamısı tərtəmizdir. Yeni yetmə qızlardan məşğul olsunlar, nəvələri, qohumları. Mən vaxtım gedib, ay hayım getdi. Alan aldı, satan, satdı, fişdi, pişdi, pişdi. Məni bundan sonra almayasınız ki. Məni bundan sonra neyinizsiz? Dinləyin, kəf eliyin. Mən necə varam, elə də yaşayacağam bundan sonra. Onu haqqında fikir bildirən iş adamlarına rəyadan layiqli cavab gəldi. Mügənnini onun haqqında fikir bildirənlərin şəxsi həyatını elə bir edəcək. Hamsını qoyacam ortalığa. Bəyəm hansı kişinin sevgilisi olmur? Hı? Yoxsa sevgilisi patrulkara olmur? Oh my God. Də... Barmağ uzatmayın, yandırar. Bu elə harasıdır? Rəya, həmkarlarını da unutmur. Dünya ulduzları kimi Instagramda bütün dostlarını silən Ulduz yerli məşhurlara səndəmə nümunə olub. Həmmə bilir, hammı görür ki, ordəyl ki, mən hammı çox adam izləyirdim. Təbii ki, mənim izlədiyim bir 20 nəfər var idisə, 10-18-i mənim işçilərim idi ki, üçdən də dost idi. Sonra hamısını endirdim, çünki İndi mənim fikrimdə endirdim. Ona görə ki, kiminsə şəkli xoşuma gəlmədi, kimsə kimlənsə qoyanda gəlmədi. Sonra bu deyə dəbə düşdüm. Yox, mən ola bilməz də. Heç vaxt. 8 mart beynəlxalq qadınlar günündə rəyə sevərləri ilə birgə olacaq. Konsert proqramı ilə çıxış edəcək. Özü də tək yox. Türk ulduzu Sonar Sarı Qabaday ilə. Bütün qadınlar xoşbaxt olmağı arzuloyuram. Ürəkləri necə istir, həyatlarını elə qursun. Özüm də 8 martda Sonar Sar Qabaday ilə bir yerdəyəm. Niagara restoranına. Bilirsiniz, Sonardan çox yaxın dostluğumuz var. Yəni necə ki Elişqoğlu, Zamiq, Abbas, yəni o o yerdədi. Martın 8-i Niagara restoranına <laughs> bütün qadınlarımızı. Təbii ki, qızlar ora çoxsu tək gələn deyil. Kimin sevgilisi, kimin maması, papası, kimin ə nişanlısı yoldaşı gətirəcək. Röyə. Belə sönər sərkabada idi. Mənim odum yer qalmıyor. Super show. İnformasiya dəstəyi. ATV 106. 106. Sonradan çox gözəl bir proqramla çıxış edəcək. Məndəki Azbər bilirsiniz də ki, nə olacaq. Röyə və Sönərin 8 mart konsertinə tələsin. Çünki iki dost, iki ulduz səhnədə möhtəşəm Onlar yaşadacaqlar. Paka alfa, paka. Ulduzların ayınası, güzgüsü canlarım onlarımda, bizim şo birimiz ölümdə. Allah rəhmət eləsin. Aygun Kazımova elçi belə gəliblər. Yəni mən ondan öpüşmüşəm durmadan 1 saniyəli, bir anlıq olan bir şeydir. Dostərləyi vaadında bir kəs başından böyük, yaşından böyük yaşlıları, evet? 65 yaşı var. Belə oturub mənəm deməyə. Heç kimin ehtiyacım yoxdur. Ömrünün də axırınacan sən məndən üzr istəyəstə istəyə qalacaqsan. Bunu yaddında saxla.